Qarabağda iş imkanları. İşğaldan azad edilən ərazilərimizdə təklif edilən əmək haqları hansı aralıqda dəyişir? Bölgədə hansı istehsal müəssisələri yaradılacaq? Az sonra. Qarabağımızda işğaldan azad olmuş Qarabağda quruculuq işləri davam edir, tikintilər gedir, insanlarımız üçün yeni evlər, yeni mənzillər tikilir və təbii ki, avtomatik olaraq iş yerləri də açılır və ən maraqlı məqamlardan biri də bilirsən, təkcə iş yerlərinin açılması deyil. Ümumiyyətlə, Qarabağın ilk gündən, elə o bərpası günlərindən avtomobil yolları işçiləri, bax orada çalışıblar, gözəl yollar salırlar. Onlar o qədər fəallıq nümayiş etdiriblər. Misal üçün, zəfər yolu. Paralel olaraq gedir də. Yəni, demək olar ki, işğaldan azad etdik, o bərpa quruculuq işlərinin ilk adımlarını ən böyük belə fəal şəkildə, aktiv şəkildə avtomobilçilər edirdi. Bu yolları salırdılar, onlara minnətdarıq. Bugün onların peşə bayramıdır. Təbrik edirik, əziz avtomobilçilər sizi. Yolunuzda uğurlar arzu edirik, nailiyyətlər diləyirik. Bu yol məsələsi çox vacibdir. Bizi Qarabağa aparan yollar. Bəli. Adi insanlar da ilə gedəcəklər, avtomobillə gedəcəklər də. İnsanların üçün yolları asanlaşdırırlar. Bax, o cığırları asanlaşdırırlar. Təbrik edirik bir daha sizi və iş yerləri açılıb. Belə deyək ki, əsasən biz bugün üçün Şuşa və Laçında, bax, o iş yerləri mütəmadi açıldığını müşahidə edir. Təbii ki, bu yerlər artacaq. Eyni zamanda peşələr üzrə təkmilləşmə proqramları həyata keçirilir ki, bura köçən insanlarımız, yəni, ən azından yeni peşəyə də, belə deyək, yələnə bilsinlər və burada iş tapsınlar. Yəni ki, baxın, orada yaşayan, işləmək istəyən insanlar, onları maraqlandıran suallardan biri də əmək haqqı məsələsidir. Yeri gəlmişkən, əmək haqqı da bildiyim qədərilə yüksək olacaq. Yəni, hesab edək ki, digər bölgələrə nisbətən bugün orada, demək, əmək haqqı da kifayət qədər yaxşı olacaq ki, firavan şəkildə öz doğma torpağınızda yaşaya bilərsiniz. Ətraflı indi. İşğaldan azad olunan ərazilərdə ötən il 1271 yeni iş yeri açılıb. Ən çox yeni iş imkanları Laçın və Şuşada yaradılıb. Hesabat dövründə Laçında 625, Şuşada isə 275 yeni iş yerləri təşkil olunub. İşlə təminat prosesində bu işi daha da yüngülləşdirmək və vətəndaşlar üçün əlçatan olmasını təmin eləmək məqsədi ilə agentliyi rəsmi saytında Qarabağda iş bölməsi yaradılıb və həmin bölmədə işğaldan azad olunan ərazilərdə hazırda fəaliyyət göstərən və boş iş yeri olan işə götürənlər tərəfindən vakansiyalar daxil edilir və həmin vakansiyalar qeyd elədiyim bölmədə ictimaiyyətin belə deyək açıq elan olunur. Həmin bölməyə daxil olaraq vətəndaşlar həm vakansiyalarla tanış ola bilərlər, həm vakansiyalara dair tələbləri görə bilərlər və eyni zamanda müraciət üçün orada qeyd olunmuş elektron poçt ünvanına öz CV-lərini yollaya bilərlər. Millət vəkili Ceyhun Məmmədov deyir ki, işğaldan azad olunmuş ərazilərdə yeni iş yerlərinin yaradılması, orada məskunlaşan əhalinin məşğulluğunun təmin edilməsi, aidiyyatı qurumların qarşısında birinci vəzifə olaraq qoyulub. Bir neçə istiqamətdə yeni istehsal müəssisələrinin yaradılması da planlaşdırılır. Bugün Laçında artıq insanlarımız köçülüb, orada yeni iş yerləri yaradılır. Yəni, əhalinin işdən təmin olunması üçün bu Zəngiləndə edildi. Bugün Şuşada biz bunu görürük və eyni zamanda Ağdamda da bu görünür. Bilirsiniz ki, böyük bir sənaye parkı yaradılır və bu sənaye parkının tərkibində də çoxlu müəssisələr fəaliyyət göstərəcək. Eyni zamanda Araz Vahçı İqtisadi Zonası, hansı ki, Cəbrəlinin Sultanlı kəndinin ərazisində yerləşir, burada da artıq bir sıra müəssisələr işləyirlər və burada da hədəf iş yerlərinin yaradılmasıdır. Eyni məsələ Füzulidə, Şuşada qeyd etdiyimiz və digər rayonlardadır. Qeyd edək ki, vakansiyalar işğaldan azad edilən əksər rayonlar əhatə edir. Əmək haqları isə vakansiyalara görə dəyişir. Nilufər Səlim, Zahir Haşimov, Tele Səhər.